Böyle bir integral araştıralım. Deməli, bize verilir integral 0'dan 1'e L'in 1 minus 2 kız burusun L'in 1 plus 2 kız dx. Bu integralı hesablayalım. Ben bu integralı bu şekilde yazabilirim. İntegral 0'dan 1'e L'in 1 minus 2 kız L'in 1 plus x'in yerine de hemşire gösterdiğin kimi k1'den sonsuzluğa mənfi 1 üstü k minus 1 bölünsün k vurulsun x üstü k yazabilirim. Ve burada tətbiq edeyim. Dx beraber. Zem işaretinin integralın parisini çıxardı. K 1'den sonsuzluğa mənfi 1 üstü k minus 1 bölünsün k. İntegralda ifadə x'in aslında hissələri daha saxlayalım. X üstü k L'in 1 minus 2 kız D 2 kız kalsın. Bu integralı. İndi bu neyle beraber? Zemi olduğu kimi yazar. Zemi işaretini. K 1'den sonsuzluğa mənfi 1 üstü k minus 1 bölünsün k. Verilmiş integralı mən bu şekilde yazabilirim. D bölünsün ds integral 0'dan 1'e x k 1 minus x s minus 1 d x hardaki s'imiz 1. Bu şekilde yazabilirim. Həqiqətən də bu integralın SNZ'nin teoreması bize neyi verecek? İntegralın özü 0x k. SNZ'nin teoreması neydi? 1 minus x üstü s minus 1 vurulsun. 1 minus l'in 1 minus x verir. S'in yerine 1 yazsam 1 minus 1 0 bu 7 kaldı. X üstü k vurulsun l'in 1 minus k. Həqiqətən bunu bu şekilde yazmak olar. Şimdi o şekilde yazdım. Mən diğer tarafdan həm də bilirəm ki, beta funksiyası var bizdə. Beta funksiyası beta x, y olsun. Nəyə bərabərdir? İnteqral 0'dan 1'e t üstü x minus 1, 1 minus t üstü y minus 1 dt. Bu, bu şeydir. Bunu mən bura tətbiq eləsəm bu integrala, onda mən yaza bilərəm. Bu cəm işarəsi olduğu kimi qalsın. K 1'dən sonsuzluğa. Mənfi 1 üstü K minus 1 bölünsün K olduğu kimi qalsın. D bölünsün DS olduğu kimi qalsın. Bunu necə yazarım? Onda verilmiş integralımız nəyə bərabər olar? Bunu yazarım birə. K plus 1 minus 1 şəkildə yazarım. Deməli, burada x'in yerində durur? K plus 1 durur. Yazdım bura. K plus 1. Y'in yerinde ne durur? Burada S durur. Yazdım. Aradaki S 1. Şimdi 1 olmağım nezere alacak. Ve ben diğer taraftan bilirim ki beta funksiyasının X'a veya Y'e nezere törmesi ne verir? Yazarım D bölünsün. Mesela biz farklı Y'e göre törmenin aktarma olasın. Beta X Y. Biz bunun törmesi bilmelik ki bize verir beta x y psi di gamma funksiyası y minus psi x plus y verir. Bunu bura tətbiq edəsəm nə almış olarım? Bərabərdir. Cəm işarəsi olduğu kimi qalsın. K 1'dən sonsuzluğa mənfi 1 üstü k minus 1 bölünsün k. SNZ'nin teoremini tapsam indi, yine olduğu kimi beta k plus 1 s yazıram. Psi y, yani burada s durur. Psi s minus psi bunların cəmi. X plus y'nin cəmi, yani k plus 1 plus s'nin cəmi. Haradaki s 1. Bu hissini bozalım. S'in 1 olduğunu indi nəzərə alsaq, nə almış olaraq?
cəm işarəsi k 1-dən sonsuzluğa kimi mənfi 1 üstü k minus 1 bölünsün k s-in yerini artıq 1 yazıram k plus 1 s-in yerine 1 yazdım 1 psi 1 minus psi k plus 2 bu nəyə verir bizə? Bu üstə olduğu kimi qalsın k bərabərdir 1-dən sonsuzluğa mənfi 1 üstü k minus 1 bölünsün k beta k plus 1 1 bizə verir bilməliyik ki 1 bölünsün k plus 1 verir psi 1-dən psi k plus 2-nə çıxanda burada bizə məlumdur ki mənfi k plus 1 verir h k plus 1 harmonik sıra bunu verir. İndi bu mənfini mən cəm işarəsinin xaricinə çıxardaram. Mənfi k 1-dən sonsuzluğa mənfi 1 üstü k minus 1 bölünsün k vursun k plus 1 h k plus 1 Digər tərəfdən mən h k plus 1-in yerinə mən yaza bilərəm. İlk öncə bunu yazaq. Mənfi 1 üstü k minus 1 bölünsün h k plus 1-in yerinə yazmazsan ilk öncə biz 1 bölünsün k vurusun k plus 1 cəmini mən belə yaza bilərəm h k plus 1 olduğu kimi qalsın bunu yazaram 1 bölünsün k minus 1 bölünsün k plus 1 Orta mühəlisi yetirərəm. Elə k plus 1 minus k. K'lar ixtisar gedər. İslah olar. K'lar 1. 1 bölünsün k vurulsun. K plus 1 olur. Yəni bu cəm bu cəmi bərabərdir. Bu şeyi də yaza bilər. Artıq indi bunları hər bir həddə vurub yaza bilər. Yaza. Mənfi cəm işarəsi k 1-dən sonsuzluğa. Mənfi 1 üstü k minus 1. Bölünsün k. Vurulsun h k plus 1 çıxılsın. Çıxılsın bu ifadə. Burada bir mənfi var, burada bir mənfi var. Onu yazarım plus şəkildə. K 1-dən sonsuzluğa yenə də mənfi 1 üstü k minus 1 bölünsün. K plus 1 vurulsun h k plus 1 şəkildə yaza bilərim. Mən bilirəm ki h k plus 1 bizə nəyə verir? Mənfi cəm işarəsi k 1-dən sonsuzluğa, mənfi 1 üstü k minus 1 bölünsün k vurulsun. H k plus 1-in yerinə yazaram 1 bölünsün k plus 1 plus h k. Bunu yazmaq daha əlverişlidir. Plus k-ya getirərəm. Burada nə edərəm? Hər birinin üzərinə. Buna bir əlavə etsəm, onda bunlardan bir çıxaram. K-lardan 1 çıxarım. Bunu nə şeydə yazarım? K 2-dən sonsuzluğa mənfi 1 üstü K minus 2 K minus 2 yazmıram, 1-in çıxardıram. Yazıram buradan. Mənfi 1 üstü K minus 1 bizə bəs edir. Bölünsün K plus 1 minus 1 ya da K H K plus 1 minus 1 yenə elə də H K bu şeydə yaz. Bərabərdir. Hər bir həddə vuraq bunları. Mənfi cəm işarəsi k 1-dən sonsuzluğa mənfi 1 üstü k minus 1 bölünsün k vurulsun k plus 1 çıxılsın cəm işarəsi yenə k 1-dən sonsuzluğa mənfi 1 üstü k minus 1 bölünsün k vurulsun bu həddə h k-ya çıxılsın. İndi bu cəmi 1-ə getirək. Mötərizə daxildir. K 1-dən sonsuzluğa mənfi 1 üstü k minus 1 bölünsün k vurulsun h k minus 1 şəkildə yaza bilər. Bərabərdir.
Bunu yine de ben ayırarım. 1 bölünsün k, burası k plus 1 yazarım. 1 bölünsün k minus 1 bölünsün k plus 1 şeklinde yazarım. Yine bir başka yere yazarım. Mənfi, cəm işarəsi, k, 1'den sonsuzluğa. Mənfi 1 üstü k minus 1 bölünsün k. Çıxılsın, burada da bir mənfi var, öyle de plus. Cəm işarəsi, k, 1'den sonsuzluğa, mənfi 1 üstü k minus 1 bölünsün k plus 1 şeklinde yazsın. Yani bunu bu şekilde yazsın. Bu bize evvelki izahdan da məlumdur ki, bize neyi verir? Mənfi. Bize verir o, li 2, 2'den 1'i verir. Bunun izahını indi, bundan evvelki izahda var. Videoda da herhangi bir yerde göstereceğim, oradan girip bakarsınız. Çıxılsın. İndi mötərəzəni açalım. Mötərəzəni açsam yenə həmin ifadədən eləyəcək. Mənfi minus cəm işarəsi K1-dən sonsuzluğa mənfi 1 üstü K minus 1 bölünsün K'dır. Bu en iki alınımda ona göre mən bunu artıq birbaşa yazarım 2 ədəd. Mənfi 2. Mənfi, mənfi burada da plus oldu. 1. Bu yerdə yazsın. Bu da bərabərdir. Bizə məlumdur ki, verilmiş bu cəm elin 2'ye bərabərdir. Elin 2'ye bərabərdir bu cəm. Bu cəm isə 1 minus elin 2. Çıxılsın 2, 2 el ay. 2, 2 də 1 plus 1. Sadələşdirmə yaparsan, mənfi elin 2, mənfi elin 2. Bu da mənfi 2 elin 2. 1, burada da 1 var. Elədir 2. Çıxılsın 2 li 2, 2 də 1 almış olarak. Mən həm də bilirəm ki, li 2, 2 də 1 bizə nəyi verir? Əvvəlki izahda göstərmişdik ki, li 2, 2 də 1 bizə verir. Pi kvadratı bölü 12 minus elin kvadratı 2 bölü 2 verir. Bunu 2-yə vursam, bu tarafı olduğu için yazın, mənfi 2, elin 2, plus 2, çıxılsın. 2'ye vursam, 1 kvadratı bölü 6 edilir. Mənfi 2'ye vurdan yine, plus 2'ler ixtisal edilir, elin kvadratı 2 alınır. Deməli, verilmiş integralın cevabı bu ifadəyə bərabərdir. Verim.